Salam, hər vaxtınız xeyir olsun. Diqqət mərkəzinə baxırsınız. Studiyada Nərmin Salmanovadır. Qonağımız Milli Məclisin Səhiyyə Komitəsinin sədri müavini millət vəkili Rəşad Mahmudovdur. Xoş gördük, Rəşad müəllim. Hazırda bir neçə ölkədə artıq COVID-19 vaksininin sınaqları keçirilir və vaksin hazırlanır. Bəziləri artıq vaksinin hətta testinə də başlayıblar. Sizcə bir tibb mütəxəssisi kimi hansı vaksin daha təhlükəsizdir? Əlbəttə ki, bugün günorta saatlarında da operativ qərargah tərəfindən briefing verildi. Xüsusən vaksinlərin istifadəsi və ölkədəki vaksin strategiyasının prinsipləri və eləcə də gələcək planlarımız haqqında çox geniş məlumat verildi deyə mən üzərində düşmək istəmirəm. Amma bugün üçün dünyada bir neçə vaksin hazırlanma metoduna görə bir-birindən fərqlənən vaksinlər vardır ki, hal-hazırda ən yaxın olanlardan biri Çində istehsal olunmuş və Türkiyə qardaş Türkiyə Cümhuriyyəti tərəfindən də yaxın gələcəkdə 50 milyona yaxın alınması planlaşdırılan vaksindir ki, bu ənənəvi vaksindir. Bu ənənəvi vaksinlərin ən azından təsirləri haqqında tarix boyunca insanlıq və eləcə də tibb mütəxəssisləri bəs qədər məlumata malikdirlər. Mən düşünürəm ki, son nəticələrə görə 95% hətta 97%-ə qədər olan faydalılıq əmsalını da yan-yana qoyduğumuz zaman ənənəvi vaksinlərin istifadəsi hələ ki ən təhlükəsiz görsənir. Və bunun yanında Avropa tərəfindən, beləcə də Amerika Birləşmiş Ştatlarında yerləşən bir neçə farmasevtik təşkilat tərəfindən hazırlanan məlumatlı RNT tərkibli yeni növ hazırlanmış vaksinlər vardır ki, onların nəticələri haqqında hər nə qədər xoş nəticələr bildirilsə də, hal-hazırda dünyada eləcə də həmin ölkələrdə ən böyük problem onların soyuq zəncirinin qurulması ilə əlaqədar texniki problemlər yaşanır. Onun üçün düşünürəm ki, Azərbaycan hökuməti ən son Türkiyə Cümhuriyyəti ilə birlikdə vermiş olduğu ortaq qərarla ilkin mərhələdə Dünya Səhiyyə Təşkilatı da tam təsdiqlədikdən sonra Çindən olan vaksinin istifadəsi ön plana gələcək. Arxasınca, əlbəttə ki, Azərbaycan beynəlxalq qurumlarda aktiv bu məsələlərlə əlaqədar iştirakçıdır və uyğun olan və Dünya Səhiyyə Təşkilatı tərəfindən istifadəsinə icazə verilən hər bir vaksin uyğun zamanda ölkəmizə gətiriləcək və insanların istifadəsinə veriləcək. Operativ qərargahın bugün keçirilən briefingində bildirildi ki, Azərbaycana vaksinlərin gətirilməsi iki platforma üzrə aparılacaq. Eyni zamanda artıq ölkəmiz Qavi təşkilatının müzakirələrini də qatılıb, həmçinin iki tərəfi danışıqlar aparılır. Türkiyə ilə də müzakirələr aparılır. Necə düşünürsünüz, bəzi ölkələr həmin bu vaksinlərdən təzyiq kimi istifadə edə bilərmi? Əlbəttə, dünyada indi istənilən dünyanın böyük gücləri, bəzən qarşı güclər arasında hər zaman əllərində olan hansısa imkanlardan istifadə edərək bunu siyasi güc olaraq da istifadə etmək cəhdləri tarix boyunca olub, yəqin ki, bu dönəmdə də olacaq. Amma Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev daha aylar öncəsində hər dəfə COVID-lə əlaqədar olan məsələlərdə müzakirələr açıldığı zaman dediyi tək bir cümlə hamımız tərəfindən xatırlanır. O da odur ki, Azərbaycan hökuməti vaksin ortaya çıxdıqdan sonra ən qısa müddətdə ölkəyə gətirilməsi üçün və insanlara istifadəsinin təmin olunması üçün lazım olan bütün addımları atır və atacaq. Amma bir şərtlə ki, bu vaksin Dünya Səhiyyə Təşkilatı tərəfindən təsdiqlənəcək və bizə tövsiyə olunacaq. Dünya Səhiyyə Təşkilatı tərəfindən tövsiyə olunmamış heç bir vaksin ölkəmizdə insanların istifadəsinə gətirilməsi qəbul olunmazdır. Bu, dövlət səviyyəsində, dövlət başçı səviyyəsində deyildiyinə görə, mənə görə bugün bunların müzakirəsi, əlbəttə ki, siyasi platformada hansısa müzakirələr aparıla bilər, amma bugün Azərbaycan vətəndaşı üçün bu məsələlər problem kimi qarşımızda durmur. Operativ qərargahın briefingında o da bildirildi ki, ölkədə koronavirusa qarşı vaksinasiya pulsuz aparılacaq. Bəs vaksinasiya ilk olaraq kimlər üzərində olacaq? Bununla əlaqədar strategiyanın son qərarını əlbəttə ki, operativ qərargah tərəfindən təsdiqləndikdən sonra bu günlərdə onlar geniş izah olunacaq. Əlbəttə ki, bütün dünyada burada hansısa yenidən bir şeyi kəşf eləməyə ehtiyac yoxdur. Bugün dünya təcrübəsində istifadə olunan metodlardan istifadə edəcəyik. Burada da ən əsası ilkin mərhələdə ən yüksək risk qrupunda olanlar, eləcə də tibb işçiləri, yaşı və xronik xəstəlikləri olan, yaşı yüksək olan insanlar
bunlar ön plana salınacak. Ama zaman içerisinde elbette ki bu geniş bir şekilde, effektiv bir şekilde insanların ihtiyacı olan herkese el çatanlığının təmin olunması için hem Dünya Səhiyyə Təşkilatı, hem dünya ekspertleri, eləcə də her bir ülkenin milli səhiyyəsi bu məsələ ilə əlaqədar elinden geleni ortaya koyacak diye düşünürüm. COVID-19 hələ yeni yayıldığı vaxtlarda virusa inanmayanlar var idi. Daha sonra ailələrində də, tanışlar arasında da yoxlamalar olduqca anlamağa başladılar ki, virus doğrudan da mövcuddur. İndi eyni mənzərəni biz vaksinlərlə bağlı görürük. Sizcə bu nədən doğur? Elbette ki, insanlık ümumiyyətlə çok çetin bir vəziyyətlə üz-üzədir. Təzadlı düşüncələr, fikirlərin ortaya atılması, mən hətta bugünlərdə belə hələ insanlar arasında çox istifadə olunan hər yəqin telefonda qarşılaşılıb, Almanya'nın hansısa ekspertinin izahından bu xəstəliyin virus olmadığı, bakteri olduğu kimi həqiqətən tip aləmində olan bir insan üçün çox belə komik görsənən məlumatlardır və insanlar buna çox inanırlar. Əfsuslar olsun ki. Çünki bu qədər dünya tibbi COVID-lə mübarizədə hansısa çətinliklərlə üz-üzə qalmış ola bilərdi bəlli bir müddət. Amma dünya tibbi bugün bir bakteriya ilə virusu bir-birindən ayırt edə bilməyəcək qədər çarəsiz deyil. İnsanlıq da bunu bilməsi lazımdır. Ona görə də mən bu fürsətdən istifadə edərək əslində biraz əvvəl dediyiniz kimi aylar əvvəlində insanların çoxunun buna qarşı fərqli fikirdə olmasına baxmayaraq və onunla əlaqədar öz düşüncələrini bilib-bilmədən sosial şəbəkələrdə paylaşma kimi bir nümunəni mən ümid edirəm ki, bu dəfə istifadə olunmayacaq. Əlbəttə ki, hamı qorxur, hansısa problemlərdən qorxur, amma əmin olun ki, ənənəvi ən azından viruslar, peyvəndlərdə istifadə olunan ölmüş virus hüceyrəsinin bədənə inaktivləşdirilmiş şəkildə verilməsindən ortaya çıxa biləcək problem heç bir zaman bizim virusdan yoluxduğumuz zaman, canlı virusun böyük bir hissəsi ilə qarşı-qarşıya gəldiyimiz zaman ola biləcək problemdən daha böyük ola bilməz. Yəni, bu COVID-lə əlaqəli deyil, bu dünyanın ənənəvi tibb elmi içərisində çoxdan bilinən həqiqətlərdir. Onun üçün bunları nəzərə alaraq mən düşünürəm ki, zaman içərisində aidiyyatı qurumlar doğru bilgiləndirmə, doğru marifləndirmə və inandırıcı marifləndirmə, sualların hər bir mərhələsində verilən insanlar tərəfindən onların düşüncələrində yarana biləcək təzadlı fikirləri ortadan qaldıra biləcək açıqlamalar vasitəsilə biz insanların daha geniş bir şəkildə peyvənd istifadə eləməsinə də nail olarıq. Əmin olun ki, istənilən pandemiyanı və belə bir hadisəni peyvənd olmadan ortadan qaldırmaq çox çətindir və peyvənd bu işin problemin həll olunmasında qızıl açar rolunu oynayır. Şükürlər olsun ki, qısa müddət içərisində dünya elmi, dünya ekspertləri belə peyvəndlərin ortaya qoyulmasına nail oldular və mən inanıram ki, bu peyvəndlər vasitəsilə də dünya artıq gələcək illərə ən azından yay aylarından sonrası üçün 2021-ə peyvəndlər kütləvi bir şəkildə hər bir insana əl çatanlığı da təmin olduqdan sonra eləcə də müalicədə öyrənəcəyimiz çoxlu yeni təcrübələrlə birlikdə biz daha qorxusuz, daha inamla baxacaq. Əmin olun ki, bugün biolojik silahdır deyən insanlara mən razıyam, ola bilər, düşünülə bilər, amma bu bir virusdur. İstər biolojik silah kimi istifadə olunsun, istər normal bir şəkildə. Və unutmayaq ki, bugün fərziyə edilən, dünyada olan xüsusi laboratoriyalarda yetişdirilmiş, insanlıq üçün hazırlanmış güya bir silah kimi olan bu virus, həmin laboratoriyadan olmadan 100 illər əvvəlində də əmələ gəlirdi və pandemiya yaradırdı. Deyil ki, bugünkü 1 milyonluq rəqəmə, insanlığın bugünkü rəqəmlərdən 2 dəfə az olduğu dünya populyasiyasının az olduğu dönəmlərdə bugünkündən yüzlərcə dəfə 50-100 milyona yaxın insan itkisinə səbəb olan vəziyyətlərlə tarix qarşılaşıb və bu dünya tibb elminə və dünya tarixinə məlumdur. Onun üçün mən bütün bunları nəzərə alaraq bugün bir həkim kimi, bir səhiyyəçi kimi böyük fəxarət hissi ilə deyərəm ki, bugün dünya səhiyyəçiləri, dünya tibb elmi belə bir uğurlu məsələni ortaya qoymaqla bizim dərindən rahat nəfəs almamıza, ən azından bugün
bəzən əlimiz çatmadan, əzizlərimizin itirilməsinə səbəb ola biləcək bu xəstəliklə mübarizədə gələcəkdə daha ümidli, gələcəkdə daha problemsiz işıqlı həyata baxma imkanı əldə edirik. Mən düşünürəm ki, bu məsələlər hamımıza əsas odur ki, peyvəndimiz olsun. Geri qalan problemləri Azərbaycan xalqı hələ-hələ Qarabağ kimi bir problemini həll eləmiş bir cəmiyyət hər problemini həll edə biləcək.